meydanındasınız. Bugün Holland fermerləri etiraz aksiyası keçirdilər. Den Haag'da arxada gördüyünüz 10 mindən çox fermer son iqtisadi və siyasi yeni dünyanın yeni siyasətinə etiraz olaraq burada toplanıblar. Onları əslində qəzəbləndirən və etiraz etməyə vadar edən səbəb yeni dünyada, yeni aqrar sektorda, kənd təsərrüfatı sektorunda yeni siyasətlərdir. Ona görə də onlar düşünürlər ki, ətraf mühitin korlanmasında onları günahkar hesab edirlər. Çünki onların fermalarında saxladıqları inəklərin havaya, ətraf mühitə, inəklərin tullantısı ətraf mühitə CO2 buraxır və bu da ətraf mühitin ekologiyanın çirklənməsinə səbəb olur. Onlar fermerlərin aksiyası zamanı kənd təsərrüfatı naziri də onlarla görüşə gəldi. Təkcə kənd təsərrüfatı naziri yox, hökumət nümayəndələri də onların şikayətlərini dinləmək üçün bura gəldilər. Fermerlərdən biri bütün şikayətləri dilə gətirdilər. Onlar dedilər ki, biz öz işimizlə qürur duyuruq və istəyirik ki, işimizi davam etdirək. Yeni siyasətdə, əqrar sektorun kənd təsərrüfatının yeni siyasətində belə bir bənd var idi ki, fermerlər inəklərin sayını azaltmalıdırlar. Fermerləri qəzəbləndirən və ən çox qəzəbləndirən də məhz bu oldu, çünki onlar öz işlərini gələcəkdə övladlarına miras qoymaq istəyirlər. Çünki Hollandiyada ümumiyyətlə fermerlərin işi belə ilərləyir. Onlar fermanı atalarından alırlar və övladlarına ötürürlər. Onun üçün də bu həm də tək fermerlərin qəzəbinə deyil də, aqrar sektorda təhsil alan tələbə gənclərin də narazılığına səbəb oldu yeni siyasət. Ona görə onlar bu yeni siyasətdə dəyişiklik edilməsini, onları hər şeydə günahkar hesab edilməmələrini tələb etdilər hökumətdən. Bu arada xatırladım ki, kənd təsərrüfatı naziri, indi hal-hazırda eşidirsiniz, bu protest olaraq, etiraz olaraq bütün fermerlər traktorlarla bax belə siqnal verirlər. Bu etiraz əlamətidir. Bu arada xatırlatmaq istəyirəm ki, bugün səhər saatlarında Den Haag istiqamətindəki yolda Niderlandda ən böyük tıxac yaşandı. 110 kilometrlik bir tıxac meydana gəldi. Bunun da səbəbi minlərlə traktorun sürətli yola çıxması idi. Onlar Den Haag istiqamətində məhz bu meydançaya etiraz aksiyasında iştirak etmək üçün bu meydançaya gəlmək istəyirdilər. Aksiyada bir-bir öz istəklərini dedilər, çıxışlar oldu, deyildi və kənd təsərrüfatı naziri sonda onlara bütün proqramlarda dəyişiklik ediləcəyini, onların yanında olduğunun sözünü verərək etiraz meydançasından ayrıldı. Hazırda etiraz davam edir. Bütün gün bax belə burada etiraz davam edəcək. Bütün çıxışlardan sonra çıxışlar bitdi. Demək olar ki, indi səhnədə konsert proqramı da olacaq. Amma hələ də etiraz edən fermerlər, istəklərinin qarşılanmadığını düşünməyən fermerlər bax belə siqnal verərək etirazlarını bildirməyə davam edirlər. Biz də Real TV-nin Avropa bürosu olaraq bütün hadisələrdən sizi xəbərdar etməyə davam edəcəyik. Odur ki, realda qalın, dünyadakı ən yeni xəbərləri bizdən alın.